Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördüm. Bugün sizlərlə qışa hazırlıq üçün cənnət almasından çox ləzzətli iki fərqli dadda turşu hazırlayıram. Öncə meyvənin saplağı hissəsini və bığcıqlarını təmizlədik. Bütün meyvələri təmizlədikdən sonra artıq turşumuzu hazırlaya bilərik. Turşunu hazırlayarkən mütləq bankaları öncədən yaxşı yuyaraq sterilizə edirik. Mən belə bir bankadan istifadə etdim. Bankaya öncə bir ədəd dəfnə yarpağı, bir neçə ədəd dənəvər istiot əlavə etdim. Ardından isə meyvələri bankaya əlavə edirik. Meyvəni bankaya əlavə etdikdən sonra əlimizlə yaxşı yerləşdiririk ki, banka daha çox meyvə tutmuş olsun. Bir qədər meyvədən əlavə etdikdən sonra yenidən bir ədəd dəfnə yarpağı və bir neçə ədəd qara istiot əlavə edərək bu şəkildə bankanı meyvə ilə doldurduq. İkinci turşu keçməzdən öncə sizlərlə belə bir bitki haqqında danışmaq istəyirəm. Gördüyünüz bu bitki yabanın nanə adlanır. Yəni biz el arasında bu bitkiyə marza deyirik. Çox ləzzətli, çox fərqli, aromalı bir bitkidir. Nanəyə və yarpıza çox bənzəyir, lakin aroması qeyd etdiyim kimi daha fərqlidir, daha gözəldir. Bəzi turşularda biz mütləq istifadə edirik. Turşulara inanılmaz gözəl qoxu, gözəl ləzzət verir. İndi isə qurudulmuş yabanı nanədən bir qədər əlavə etdik və meyvələri bankaya əlavə edirik. Bu turşuda da bir neçə də dənəvər istiotdan istifadə edəcəyik. Əgər sizdə yabanı nanə yoxdursa, adi quru nanədən də istifadə edə bilərsiniz. Gördüyünüz kimi, ikinci turşuda da elə bir fərq yoxdur. Yalnız birində dəfnə yarpağı, birində isə yabanı nanədən istifadə etdik. Bu qaydada turşularımızı hazırladıq. Artıq hazırdır. 4 banka turşumuz alındı. İndi isə üzərinə duz əlavə edirik. Mən bir qədər kiçik qaşıqdan istifadə etdiyim üçün 2 qaşıq əlavə edirəm. Bu 2 qaşıq edir 1 çay qaşığı duz. 70%-li uksusdan da istifadə edirik. Mən mürəbbə qaşığından istifadə etdiyim üçün qaşığı tam doldurdum. Bu haradasa 1 çay qaşığının 1/3 qədər uksus edir. Yəni çox uksusdan istifadə etməyə ehtiyac yoxdur. Bankaya görə duzun və uksusun miqdarı dəyişə bilər. Buna nəzarət edirik. Və üzərindən qaynar su əlavə edirəm. Qaynar su əlavə etdikdən sonra ağzını möhkəm bağlayırıq. Turşunu qaynatmağa ehtiyac yoxdur. Daha xırçıltılı, daha gözəl meyvələrin qalması üçün sadəcə üzərinə qaynar su əlavə etdik və ağzını yaxşı bağlayırıq. Siz adi rezba qapaqlardan da istifadə edə bilərsiniz. Mən bugün aparatla gördüyünüz kimi bankanın ağzını bağlayıram. Bankanın ağzını yaxşı bağladıqdan sonra yoxlayırıq. Əgər heç bir tərəfdən su dammırsa, deməli, heç bir yerdən havada keçməyəcəkdir bankanın içərisinə. Bu o deməkdir ki, turşularımız bütün qış boyu rahatlıqla xarab olmadan qalacaqdır. Bir gecə istadiyalar arasında saxladıqdan sonra ertəsi gün sərin qaranlıq yerdə turşularınızı saxlaya bilərsiniz. Dəyərli izləyicilərim, bir gün keçdi artıq. Bu da bizim çox ləzzətli, dadlı, iki fərqli ləzzətdə cənnət alması ilə hazırlamış olduğumuz turşular. İnanılmaz ləzzətli, inanılmaz dadlı olur. Yağlı yeməklərin yanında süfrəyə verə bilərsiniz. Çox-çox möhtəşəmdir. Yəni, dadan hər kəs ləzzətini çox bəyənəcəkdir. Sizlər də hazırlayın, qışa öz tədarükünüzü görün. Bugünlük bu qədər. Kanala abunə olmağı, videoları bəyənməyi, dostlarınızla bölüşməyi, öz fikirlərinizi bizə yazmağı unutmayın. Hələlik.